Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli Polşa Elmlər Akademiyasının Sistem Araşdırmaları İnstitutunun əməkdaşı, Springer nəşriyyatının 7 kitab seriyasının və 2 jurnalının baş redaktoru, süni intellekt üzrə tanınmış mütəxəssis akademik Yanus Kaçbirzak ilə görüşüb. Görüşdə çıxış edən akademik İsa Həbibbəyli qeyd edib ki, bu gün akademiyada humanitar və ictimai elmlər üzrə mühüm tədqiqatlar aparılır və süni intellektin bu elm sahələrində tətbiqi imkanları araşdırılır. Akademiyanın elmi nəşrlər sayəsində zəngin təcrübəsi olduğunu deyən akademik İsa Həbibbəyli bu gün AMİA-nın rəyasət heyəti və institutlar tərəfindən 30-dan artıq jurnalın çap edildiyini bildirib. Diqqətə çatdırıb ki, bu nəşrlərdən 5-i nüfuzlu Scopus bazasına daxildir və beynəlxalq elmi ictimaiyyət tərəfindən yüksək qiymətləndirilir. AMİA rəhbəri digər elmi jurnalların da səviyyəsinin qaldırılması, Scopus və Web of Science kimi nüfuzlu bazalara daxil edilməsi istiqamətində işlər həyata keçirildiyini söyləyib. Həmçinin akademiyada işıq üzü görən samballı nəşrlərin və keçirilən nüfuzlu konfransların materiallarının Springerdə çapı ilə bağlı təkliflərini bildirib. Sonra çıxış edən akademik Yanus Kaçbirzak Springer nəşriyyatında rəhbəri olduğu kitab seriyaları barədə məlumat verib. Səsləndirilən təkliflərə dair şəxsi təcrübəsini bölüşüb. O həmçinin AMİA ilə gələcək əməkdaşlıq istiqamətlərinə dair təkliflərini təqdim edib. AMİA-nın elm nəşriyyatının direktoru, filologiya üzrə fəlsəfə doktoru Səbuhi Qəhrəmanov isə çıxışında humanitar və ictimai elmlərdə süni intellektin tətbiqi mövzularında akademik kitab seriyalarının Springer nəşriyyatında çapını təklif edib. Çıxışlardan sonra qarşılıqlı hədiyyələr təqdim olunub, xatirə şəkilləri çəkdirilib. Qonaq həmçinin AMİA-nın rəyasət heyətinin binası, buradakı Meridian zalı və Akademiya muzeyi ilə tanış olub. AMİA-nın tarixi barədə məlumatlandırılıb. Leyli Namiq qızı Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.